Bu günleri, bu güzel günde, bu güzel salonda, eğlence merkezinin salonunda güzel şairimiz, Azerbaycan'ın güzel şairi Firuz Dilənçinin, eğer dikkat ederseniz yazılı Firuz Dilənçi 35. 35 yaşının, yani 16 May'da onun anından olduğu ildi. Ve 16 May bu ay, yani bir iki saat kalkıyor, ümumiyyətlə insan anı olanda o hemen gün, bütün gün onun ixtiyarında olur. Ve mənə elə gəlir ki, çok əzəmətli bir gündür. Çünkü sizin kimi güzel şəxsiyyətlər bu məclisi bəzəyirlər və rəva bilib, gözəl vaxtlarını sərf edib, bugünkü bu güzel məclisə, təqdimata təşrif buyurublar. Ve 35 yaş çok güzel bir yaştı. Ve bizim bugün bu güzel şairimizin, Firuz Dilənçinin bu günleri təqdimatıdır. Yani onun çaptan yeni çıktığı kitabın təqdimatıdır. Aynı zamanda bildiğiniz kimi, bilmeyenler de bilecekler, ben diyeceğim. Bizim əziz, istedadlı bəstəkarımız Eldar Mansurov'la 10 ildən artıqdır ki, Firuz Dilənçi birleştir. Yani Eldar müəllim onun sözlerine güzel mahnılar bəstələyib ve onlar birgə 2 disk ve 2 kompakt kaset, audio kaset deməli yazıblar ve bugün hemen o kasetlerin de, disklerin de təqdimatıdır. Ve sizler onun hamınız onun şahidi olacağız bu güzel hadisenin. Ve ben de xoşbəxtəm ki, sözgə heyecanlıyım. Bu güzel məclisi mənə həvalə ediblər. Yani sizin kimi güzel insanların gençlerinde danışmam özü bir şərəfdir. Ve bugün demək olar ki, çoxlu bizim bütün teleşirketlerin yani kameraları burada kurulup ve mənə elə gəlir ki, bu əzəmətli gecə tekrar olmaz bir gece olacak. Ve ben ilk sözü, ön sözü istəyirəm xeyirdoğu için bizim axsaqqalımız, əzizimiz, güzel şairimiz Nərman Həsənzadəni buraya dəvət edin və alqışlarla qarşıdaq Nərman müəllim. Nərman müəllim, buyurun. Benim bugün Firuz Dilənçinin gecəsini açmağa tam hakkım ve hüququm var. Firuz 22 yaşında Bakıya gelmiş. Ədəbiyyat ve İncəsənət qəzetində biz görüşdük. Burada çok güzel məclisdir bura. Ona göre ben size diyeceğim ki çok söhbətlərə qulaq asaq. Biz orada Firuz'la görüşdük. İlk görüşümüz böyle oldu ki Ədəbiyyat və İncəsənət qəzetinin redaksiyasına şair geldi. Şairi de şahidi burada bizim əzizimiz Abbas Abdullah burada əyləşdi. O gün bir yerdeydik. Firuz geldi, oturdu. Firuz şiirlerini okudu. Sonra elə oldu ki adam gönderdik, biraz çörəklə süfrə zad açdıq. Eşitdik Cənub Azərbaycandan gəlib. Firuz Dilənçi. Bu gedəndə biraz cibinə bir 5-10 manat koyduk. Dedi Nərman müəllim, mən dilənçi deyiləm deyir, ancaq təxəllüsüm dilənçidir. Sənə qurban dilənçi, bu dilənçi məclisidir, bu şair dilənçinin məclisidir. O dilənçi təxəllüsündür sənin. Sən Azərbaycanın gözəl oğlusan Firuz. Kitabın adını qoyursan ki, mənim qəribə taleyim var imiş mənim. Doğrudan sənin taleyin qəribəymiş. Sən burada heç kəsin yox idi Firuz. Sən öz taleyini özün həll elədin. Özün ailə qurdun. Gözəl ailə sahibi oldun. Dostlar tapdın özünə. Və yaradıcılığını davam elətdirdin. Ən gözəl Azərbaycançıdır Firuz. Türk oğludur. Xalis. Gözəl sədaqətli adamdır, dosta sədaqətlidir, ailəsinin sədaqətlidir. Bizim 2 şəhriyar babamız var, biri Təbrizdə yaşayırdı, biri də burada Firuzun, indi Firuz şəhriyarın atasıdır. Ancaq Firuz'a oğulluq edibdir, Firuz şəhriyara oğulluq edib vaxtıyla. Bugün burada mən olduqca şadam ki, bizim çox görkəmli bəstəkarımız Eldar Mansurov'la, Allah rəhmət eləsin, onun atası Bəhrəm kişi ilə mən görüşürdüm, yaxın idi. Gözəl mahnılarını bəstələyib.
Bu mahnılar Firuz, sənin gedə bilmədiyin yerlərə gedəcək. Sənin kasetlərin, sənin disklərin. Bugün buraya elə adamlar yığılıb ki, mən Firuz'a bir daha minnətdaram ki, görmədiyim çoxlu adamları mən burada görürəm. Görmək istədiyim, ancaq görə bilmədiyim, ürəyimdə yeri olan adamları da mən burada görürəm. Mən bir daha Firuz balanı təbrik edirəm. Bir daha Şəhriyar babanı təbrik edirəm, onun ailəsidir. Və Eldar müəllim, sizə öz minnətdarımı bildirirəm. Hədsiz, sizin mahnınıza həmişə qulaq asırıq. Firuzla dostluq edin axıra qədər. Gün olsun atanız yaşına qədər, ondan doyana. Çünki sizin atanız çox böyük hörmət qazanıb ziyalarımız içində. Mən bir daha təbrik edirəm. Sizə ən gözəl, ən belə bakirə hisslərimi həsr edirəm mən sizə. Sağ olun, Allah mübarək eləsin. Yaman mən çox sağ olun, minnətdarım sizə bu gözəl sözlərə. Yəni ki, neçə illər gözləmək lazımdır ki, yəni bütün bu həyatın keçməkəşindən keçib Nəriman müəllim bu sözlərini Firuz müəllimə deməliydi. Və mən çox şadam ki, hər ikisi sağlam, xürrəm, gözəl, yəni qənşər, bir-birinin qənşərində və eşq olsun bu gözəl ağsaqqalımıza, əziz şairimizə.